salamlar. Bugünləri yeni bir tortun reçetini sizlərlə paylaşmaq istəyirəm. Gördüyünüz kimi manlaya krupadan istifadə etdim. Demək, stəkanı tam doldurmadım. Azacıq ağzından aşağı bax beləncə doldurdum. Və bir stəkan dolu şəkər tozu əlavə edib qarışdırdım. Bir stəkandakı soyuq su üzərinə töküb istatdım ki, 3 saat saxladım. İstatandan sonra 3 saat saxlayıram. Gördüyünüz kimi bax beləncinə manlaya krupa, manla, yəni elə bir ki, müəyyən qədər açılıb, şişib. İstifadə edirəm günəbaxan yağından, yarım stəkan günəbaxan yağı əlavə edib qarışdırıram. Söz yox ki, qarışdıra-qarışdıra əlavə etsəz daha da yaxşı olar. Azacıq qarışdırdıqdan sonra yarı stəkan un əlavə edib sözsüz ki, çəngəllə qarışdırıram. Vanil əlavə edirəm və bir də ki, bir paçka kakao və yaxşıca yenə çəngəllə qarışdıracağım. Həmişəki kimi ən axırda yenə köpürdücü və yaxud da ki, yemək üçün sodadan istifadə edib səpirəm və azacıq qarışdırıram. Bunu hazırlayana qədər artıq duxovka, yəni peçkamızı keçirmiş toka istiləşir orada tava. Sonra isə tavaya əlavə edəcəyik həmişəki kimi. Mən formalı qabda bunu hazırladım, yəni formalı qaba döktüm. Duxovkaya qoyuram 150-180 dərəcə temperaturda pişirəm. Hardasa 20-30 dəqiqəyə pişir.